Baş prokurorluqda növbəti kadr dəyişikliyi olub. Bununla bağlı müvafiq əmirləri baş prokuror Kamran Əliyev imzalayıb. Əmirlərə əsasən Xətai rayon prokuroru Yusif İldırımzadə, Nəsimi rayon prokuroru Salman Məmmədli və Yevlax rayon prokuroru Elxan Pənahov xidmətdə olmanın son yaş həddi ilə əlaqədar təqaüdə göndəriliblər. Qeyd edək ki, Pənahov Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun qardaşıdır.